İctimai Radyoda işten danışırıq. İdarə etmənin əsasları efirdədir. Hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. İctimai Radyo 90 FM və mən Fəridə Abdullah boy deməkdir ki, idarə etmənin əsasları artıq başladı və yaxın 50 dəqiqə ərzində idarə etmə mənim əlimdə olacaq. Bugün artıq həftənin ikinci iş günüdür. Hamınıza uğurlu iş günü arzu edirəm. Hazırda bizi nahar fasiləsində olaraq İkinci iş günü, üçüncü, bəli, artıq qonağım işarə etdi, üçüncü iş günüdür, biraz qarışdırdım, üzülü sayın. Tən yarısına çatmışıq iş həftəsinin, odur ki, hamınıza uğurlu iş günü arzu edirəm, üçün naharda olanlar nuş olsun sizə. Qonağım kimdir? Onun adını çəkməzdən öncə isə mövzunu elan etmək istəyirəm. Bugün biz danışacağıq dil kurslarından, bir çoxlar üçün ənənəvi biznes sahələrindən biri hesab olunur. Bəs hal-hazırda, pandemiya dönəmində bu bazarda məhz dil kursları, ümumiyyətlə tədris sahəsində vəziyyət necədir? Qonağımsa kimdir? Qonağım Ruf Akademik Training Mərkəzinin təsisçisi, həmçinin IELTS instruktoru Rüfət Hüseynzadədir. Rüfət bəy, hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz studiyamıza. Salam Fəridə xanım, xoş gördük, təşəkkürlər dəvət üçün. Ümid edirəm, faydalı bir yayım olar. Çox ümid edirəm. Əhval ruhiyyəniz necədir? Əla. Necə gəlib çıxdı studiyamıza? Çox rahat gəldim, çox ümidliyəm. Sualları gözləyirəm ki qarşılıqlı bir dialoq yaşayaq. O zaman elə vaxt itirmədən keçək suallarımıza. Ümumiyyətlə, Rüfət bəy, hal-hazırda pandemiya dövründə yaşayırıq və təbii ki, pandemiya dövründə tədris bir qədər fərqli alındı. Bir çox məktəblərdə, universitetlərdə əyani tədris dayandırıldı və onlayn tədrisə keçid oldu. Bu, həmçində dil kurslarına da təsir göstərdi. Ümumiyyətlə, hal-hazırda işinizdə vəziyyət necədir? Necə təsir göstərib bu sizə? Təbii ki, ciddi bir təsir oldu prosesin. Universitetlərin müəyyən qədər distant təhsilə keçməsi, məktəblərin distant təhsilə keçib qayıtması bizə də öz təsirini göstərir. Tələbələrimizin bir çoxu, belə deyək, rayonlarda yaşayan tələbələr əksərən rayonlarına qayıdıblar müəyyən xərclərdən azad olmaq üçün. Bu, onların dərslərə davam etmək istəyənlərin onlayn təhsildə davam etməsinə məcburiyyət gətirdi, belə deyək. Bakıda olan tələbələrimiz isə nəqliyyat sıxıntısı yaşamayanlar dərslərə sinif şəraitində davam etməyə çalışırlar, amma onların da bir qismi nəqliyyat sıxıntısı səbəbiylə bu ictimai nəqliyyatın müəyyən qapanmaları, həftə sonu qapanmaları, həftə sonu metronun fəaliyyət göstərməməsi, bunun nəticəsində onlar artıq ikili modelə keçmişik, belə deyək. Uyğun olanlara dərs şəraitində, sinif şəraitində, uyğun olmayanlara isə onlayn şəraitdə dərslərə davam edirik. Otaq şəraitində neçə nəfərə dərs keçirsiniz? Operativ qərargahın qərarına əsasən 10 nəfərə qədər olar. Hə, onsuz da bizdə ümumi ingilis qruplarında 4-6 nəfərlik qruplar olduğu üçün pandemiya öncəsi 4-6 nəfər qruplar idi. İndi isə o say müəyyən sayda biz daha limitli hala gətirməyə çalışırıq ki 3, 4, 5 şəklində davam edirik əksərən. Əksər qruplarda. Bəs tələbə sayında azalma müşahidə olundu mu sizdə? Əsas azalma keçən il mart ayında yaşandı. Mart-aprel aylarında insanlar bu prosesin qısa bir müddət davam edəcəyini düşünüb, belə deyək, prosesə 1-2 ay ara verməyi dayandırdılar ki, onsa 1-2 aya bərpa olunacaq, biz geri dönərik. Amma proses göstərdi ki, uzandığını gördükcə, may ayının ortasından sonra iyun ayı, iyul ayı etibarilə insanlar artıq prosesə adaptasiya oldular və bununla yaşamaq öyrəndilər, belə deyək. Və müəyyən bir geri dönüş baş verdi. Həmçində insanlar daha çox internet resurslardan istifadə eləməyə başladılar. Çünki bir çoxlar düşünürdü ki, onlayn tədris, məsələn, okey, bəlkə özüm öyrənim, özüm özümü bir növ, belə deyək, tədris edim, inkişaf elətdirim. Ümumiyyətlə, gəlin bundan danışaq ki, hal müasir dövrdə, yəni bu qədər məlumatın çox olduğu dövrdə, internetdə hər şeyin olduğu bir dövrdə, bilmirəm, yəni YouTube-da bir xeyli kanalların olduğu bir dövrdə biz nəyə görə dil öyrənmək üçün dil kurslarına müraciət etməliyik? Yəni, bu hələ də aktualdırmı sizcə? Burada maraqlı nüanslardan biri odur ki, bizə gələn tələbələrin əksəriyyəti, mənim öz dərs dediyim tələbələrimiz, onların özləri və valideynləri burada vurguladıqları nüans odur ki, biz bilirik ki, bir sürü onlayn resurs var, bizim özümüzün də çıxdığımızı, amma bizə lazımdır ki, bir nəfər bunu təqib eləsin. Burada bu artıq bizim uşaqlıqdan belə deyən gələn bir vərdişdir ki, biz tədris prosesini kiminsə, belə deyək, dayatması və ya təqibatı əsasında öyrənirik və self-study deyilən özü öyrənmə prosesindən çox uzaq qalırıq. İndi bir sürü onlayn resurslar var və burada açıq mənbələr çox açıq mənbələrdədir. Amma bizdə o vərdiş olmadığı üçün bizim əksər gənclərdə və ya orta yaşın nəslin nümayəndələrində o resurs var, amma resursdan səmərəli istifadə yoxdur. Yəni maraq üçün bir gün, iki gün, bir həftə, 10 gün davam edə bilirlər, amma əksər hallarda bu davamlı olmur. Çünki dil öyrənmə, imtahana IELTS hazırlaşma, SAT hazırlaşma, hansı ki xarici universitetlərə müraciətdə və ölkə daxili bəzi universitetlərə müraciətdə lazım olur. Bu imtahanlara hazırlaşma bir davamlılıq tələb edir, bir prosesdir bu. Yəni bir ay, 10 gün, 2 aylıq bir proses deyil, daha uzun müddətli bir prosesdir.
Burada onların bir mentora və bir müəllimə əksərən ehtiyacları olur. Onda belə çıxır ki, müasir dövrdə tədris bir qədər fərqli olmalıdır. Yəni biz öyrəşdiyimiz kimi yeganə mənbəmiz, məsələn, mən uşaq olanda sıfırların əvvəlində məktəbə getmişəm, məktəbə getməyə başlamışam və yeganə mənbə mənim üçün müəllim idi. Yəni hal-hazırda birinci sinif uşaqları belə internetdən Google vasitəsilə müəyyən məlumatları öyrənə bilirlər, oxuya bilirlər. Yəni çoxdur resurs. Belə çıxır ki, müəllimin funksiyası dəyişib artıq. Əvvəllər siz vurğuladığınız kimi müəllimin funksiyası biliyin mənbəyi olaraq özünü göstərirdi. İndi isə daha düzgün mənbəni seçən şəxs olaraq düşünürəm ki, müəllimin rolu var. Yəni bir sürü fərqli metodlar, bir sürü fərqli yöntəmlər var, bir sürü fərqli mənbələr var. Müəllim hansı resursların prosesdə o namizədə və ya o tələbəyə faydalı olacağını bildirməsi nöqtəsində o müəllimin professionallığı da və ya sahəsini bilməsi də bu qədər özünü göstərir ki, bir sürü mənbə var, bir sürü videolar var, baxıla biləcək bir sürü filmlər var. Yəni bunlardan hansını etsəm mənim dil bacarıqlarıma kömək eləyər. Müəllimin o belə deyək ustalığı burada özünü göstərir. Artıq ki o seçimləri hansı nöqtələrə vurğu eləyəcək. Ümumiyyətlə ingilis dili özü də elə bir dildir ki, daim inkişaf eləyir. Elə müşahidə edirik ki, Oxford lüğəti hər il nə qədər yeni sözlər məsələn lüğətə daxil edir. Belə çıxır ki, müəllim özü də müasir trendə uymalıdır. Özü özünü inkişaf etdirməlidir. Burada maraqlı nüans odur ki, bir çox araşdırmalar aparılıb ki, İngilis dilində səlis danışmaq üçün neçə sözə ehtiyacı var. Aha. Əksər araşdırmalar, məsələn, Donald Trump'ın məşhur nümunəsi var ki, onun istifadə etdiyi söz bagajı və ya söz limiti 200 söz civarında olur. Yəni, əslində bizim üçün, belə deyək də, belə vav bir effektdir ki, yüzlərlə, minlərlə söz öyrənməyə çalışaq, amma biz lüğət deyilik, lüğət istifadə etdiyimiz ehtiyacımız olduğu zaman bunun üçün bir sürü əplər var, proqramlar var. Biz sadəcə öz fikrimizi və ya öz işimizi görəcək qədər sözləri bilmək kifayət eləyir. Sadəcə just in case anlayışı var, hər ehtimala. Öyrəndiyimiz əslində bir çox bilgilər, bir çox sözlər hər ehtimala öyrənirik ki, birdən lazım olar. Ona görə bu proses bu qədər ağırlı gəlir. Amma dil söz öyrənmə və ya akademik lüğət qrammatika öyrənmə nə zaman ehtiyac olur? Siz əgər bunun davamında hər hansı bir akademik IELTS, TOEFL, SAT kimi akademik imtihana gedəsinizsə, amma normal səviyyədə günlük həyatda yaşayacaq qədər dil istifadəsi üçün o qədər də çox, belə deyək də, Oxford lüğətindəki yeni sözlərə qədər getməyə ehtiyac olmur. Ehtiyac olmur. Amma müəllimlərin hər ehtimalı bu gənclərin artan dinamikası, trendinə görə illaki də öyrənməsində fayda var ki, çünki gənclər çox dinamiklər və gözləntilər də o dinamizmə əsasəndir. Amma mən bildiyimi müəllim bilmir məsələn. Onu da etibar azalacaq. Burada etibar çox azala bilər. Burada önəmli nüanslardan biri bilmədiyini tez qəbul eləməkdir. Yəni bu məsələn mən bir sürü sözlər gəlir tələbələrim məsələn dərsdəki müəllim falan şey nə deməkdir? Çox rahat şəkildə bilmirəm deyə bilərəm, çünki deyirəm ki, mən lüğət deyiləm. Aha, yəni mənim işim lüğət olmaq deyil. Buna çox rahat şəkildə birlikdə biz lüğətdə baxa bilərik. Bunu nə qədər tez qəbul eləsə, o qədər güvəni belə deyək də qoruya bilər və ya o prosesi davam etdirə bilər. Burada yalan danışmaq və ya başqa şəkillər almaq daha da prosesi çətinləşdirə bilər. Artıq bir növ bizi inandırdınız ki, bu sahə həmişə aktual olacaq. İndi də aktualdır, sadəcə bir qədər fərqli yanaşma lazımdır. Diqqət. Mövzumuz Hörmətli dinləyicilər, idarə etmənin əsaslarını dinləyirsiniz. 90FM-dəsiniz, İctimai Radiodasınız. Bugün biz danışırıq dil kurslarından qonağımız IELTS instruktor, həmçinin RUF Academic Training-in təsisçisi Rüfət Hüseynzadədir. Rüfət bəylə biz reklamdan öncə danışdıq ki, yəni müasir belə deyək dil kurslarına yanaşma müəllimlərin fəaliyyəti necə olmalıdır? Deməli ki, bu həmişə aktual olacaq ənənəvi biznes sahələrindən biri kimi. Yaxşı, əgər bir dil kursu açmaq istəyiriksə, tədris mərkəzi açmaq istəyiriksə, bunun ilk addımları necə olmalıdır? Nədən başlamalıyıq? Məncə burada prosesdə ilk addımlardan biri komandanın mövcudluğudur. Çünki burada insan faktoru çox önəmli rol oynayır. Tələbələrlə ünsiyyətdə olacaq müəllim heyətinin yetəri qədər bilgi və donanımda olması çox önəmli rol oynayır. Burada hansı proqramın keçiriləcəyi, zaman dilimi, onlar hamısı da xitab ediləcək kütlə, tələbə kütləsi, məktəbli kütləsi, yoxsa daha belə deyək, yaş qrupu olaraq daha yaşlı orta nəslin nümayəndələri, veriləcək xidmətlərin spektri, hansı xidmətlər veriləcək, yalnız dil mi öyrədiləcək, imtahanlara hazırlıq mı? Çünki bundan hər biri ayrı bir yanaşma tələb eləyir. Bunlar əsasında, amma məncə ilk öncə komanda burada rol oynayır. Çünki mən özüm də daima komandamıza inkişafına fokus olmağa çalışıram və düşünürəm ki, tələbələrimizlə ünsiyyətdə olacaq hər prosesdə mən özüm ola bilmirəm. Bizim komandanın müxtəlif müəllimləri
o prosesin içində olurlar. Ona görə də onların yetəri qədər kvalifikasiyada olması, belə deyək, yetişmiş olması çox önəmli nüansdır. İlk öncə komanda. Deməli biz fəaliyyətə başlamazdan öncə komanda qurmalıyıq və biznes plan qurmalıyıq. Yəni biz fəaliyyət sahəmiz necə olmalıdır? Hədəf kütləmiz kimlər olmalıdır? Tələbələrimi biz cəlb etmək istəyirik kursumuza, məktəblərimi yoxsa fərq etmir hansı yaş qrupundan asılı olmanın? Bu artıq sektora daxil olan şəxsin və ya şirkətin belə deyək, vizyondan asılıdır. Amma burada önəmli nüanslardan biri bu həm də qiymət strategiyasıdır ki, sizin verəcəyiniz və gözləntiniz prosesdən nədir? Bir sahibkar olaraq, bir idarə edici olaraq nə gözləyirsiniz? Çünki əksərən təəssüflər olsun ki, bizim sektorda bir çox şirkətlər sadəcə dempinq edərək, yəni qiymətləri endirərək rəqabət aparmağa çalışırlar. Və bu da insanlarda, belə deyək də, sektora qarşı belə ikili münasibəti formalaşdırır ki, niyə orada filan qədər az əyənədir, burada isə digər bir qiymətədir. Amma orada onlar əslində rəqabət keyfiyyət üzərinə getməlidir. Yəni sizin müəllim heyətinin level nədir, səviyyəsi nədir? Nəticələriniz nədir? İmtahanlarda hansı balı yığıblar, tələbələriniz hansı nəticələri göstəriblər? Yəni əslində hədəf bu yöndə olmalıdır. Bütün fokus bura getməlidir, amma kənar faktorlara gedə bilər. Yəni ki, biz ucuz elədik, biz daha ucuz elədik, biz lap ucuz elədik. Rəqabət üçün təbii ki, rəqabətli üçün müştəri cəlb etmək üçün. Amma burada bir reallıq var ki, o qiymətdə yaxşı komandanı istifadə eləmək çətin olar. Yəni aylıq 20 manata, 30 manata, 15 manata kurs xidmət təşkil edib ciddi kvalifikasiyası olan müəllimləri istifadə eləmək çox çətin olar. Çünki oradan müəllim nə qazanacaq, şirkət nə qazanacaq, bunun bir də administrativ xərcləri var, dövlət qarşısında olan bir sürü DSMF, vergi ödəmələri var, yəni kirayə xərcləri var. Yəni bütün bu xərcləri nəzərə alanda 20 azeyn, 30 azeyn, 40 azeyn kimi xərclər illa ki də bir yerdən bir güzəştə getməlidir. Əksərən də bunu keyfiyyətdən güzəştə gedirlər. Yəni qiymətə eləyirlər, kirayə, dövlət qarşısında öhdəliklər. Amma komanda kimdir? Özünə ingilis dilə ehtiyacı olan, özünə dərs almalı olan adamlar gəlib tədris fəaliyyətinə məşğul olurlar. Komandadan danışdınız. Nə boyda bir komandanız var? Kimlərdən başlamış? Ümumiyyətlə biz əgər bu biznesə başlamaq istəyiriksə, komandamızda kimlər olmalıdır? Kimləri cəlb etməliyik? Biz ilk prosesə başlayanda komandamız 6 nəfərlə başlamışdıq. Hal-hazırda ölkənin ən böyük özəl tədris mərkəzlərindən biriyik. Həm komanda sayı etibarilə, həm tələbə kontenjanı etibarilə. Başladığımız komandadan 2 nəfər Əlibala müəllim və Ümid müəllimlə birlikdə hələ də davam edirik. 4 ildir artıq birlikdəyik. O yola birlikdə çıxmışıq. Daima dəyişən komanda, biz özümüz təhsil sektorunda olduğumuz üçün komandamızdan bir çox müəllimlərin özləri də xaricə təhsil almağa gedirlər. Biz onlar bu prosesin daima içində olduqları üçün müxtəlif təqaüdləri, universitetləri, qəbulları gördükləri zaman özləri də həvəslənib. Bu bizim üçün bir növ belə müsbət və mənfinin qarışığı bir hal olur ki, biz sevinirik ki, müəllimlərimiz gedirlər, amma biz həm də çox yaxşı komanda yoldaşlarını itiririk. Bəli, komanda yoldaşlarını itiririk və məcburuq yeni komanda yoldaşları cəlb eləyək. Amma biz mən şəxsən yanaşma olaraq Əli Bala müəllimlə birlikdə və digər komanda yoldaşlarımızla birlikdə daima potensialı olan gənc belə deyək namizədləri götürüb onların üzərində belə deyək bizlə birlikdə öyrənməsinə və inkişaf etməsinə çalışırıq. Kimlər olur onlar? Abituriyentlərmi, tələbələrmi? Onlar artıq universitet bitirmişlərmi? Biz yeni başladığımız zaman bunlar olurdu əksərən universitetin 3-4-cü kursunda oxuyan, yuxarı kommunikasiya bacarıqları olan, ünsiyyət bacarıqları olan, ingilis dili bacarıqları yuxarı olan, IELTS imtahanından 7-7-5-8 almış və ya ala biləcək namizədlər olurdu. Amma onları imtahan edib seçirdiniz kursunuza? Biz onları, bizim müəllimlik imtahanı var idi. Onlar müəllimlik imtahanı verməli idilər. Müəyyən məntiqlə bağlı müəyyən biz onların dünya görüşünü yoxlayırdıq belə deyək. Davamında biz onları nümunə dərsə dəvət edirdik. Nümunə dərsdə yaxşı dərs keçməkdən daha çox yaxşı dərs keçə biləcək adam axtarırdıq. Yəni ola bilər ki, indi bacarmır, amma bir müddət bizimlə çalışsa, biz ona öyrətsək edə bilərmi ya edə bilməzmi? Biz o təəssüratı axtarırdıq belə deyək namizəddə. Yəni pedaqoji qabiliyyətlərini inkişaf etdirmək. Pedaqoji qabiliyyəti açıq. Belə pedaqoji qabiliyyətləri açıq, yəni inkişafa açıq namizədləri axtarırdıq. Amma bizdən gözləntilər artdıqca bizim namizədlərdən gözləntilərimiz də artıb. Yəni ilk illərdə olan seçim kriteriyalarımız indi daha biraz kəskinləşib. Biz artıq o qədər gözləyə bilmirik və artıq biraz daha hazır namizədlər axtarışındayıq ki, yəni çünki həm komandamız stabilləşib, o bizə belə deyək, o axını, flow-nu dayandırmışıq, azaltmışıq. Ona görə də bizə artıq çox yeni namizədlər, biz seçim qarşısında qalırıq ki, komandamızdakı götürəkmi, o şansı verəkmi, yoxsa biraz daha təcrübəli birini axtaraq. Amma ilk dövrlərdə bu mövzuda daha açıq idik. İndi də daha hazır belə deyək, yetişmiş müəllimləri qəbul edirsiniz. İndi bizim brend gücünün artması, yəni RUF Academic Training brendinin öz gücünün olması,
insanların bizə münasibəti və bizdən gözləntiləri bizim eksperiment etmə şansımız azaldır. Yəni ki, biz o bir əvvəl namizədlərə, onlar bizdən gözləntiləri daha az idi, valideynlərin və tələbələrin. İndi gözləntilər böyüdüyü üçün, vaxt limitləri olduğu üçün bizə gələn əksər namizədlər digər şirkətlərdən belə deyək, zədələnmiş gəldikləri üçün sıxılmış vaxt dilimləri olur və ona görə də bizə verilən vaxt az olduğu üçün biz məcburuq ki, daha professional komanda ilə, daha güclü komanda ilə çalışaq. Ona görə də tələbləri qaldırmalıyıq. Özünüz nə vaxt qərara gəldiniz ki, belə bir tədris mərkəzi açmalıyam, kurs açmalıyam? Nə vaxt onu özündə hiss etdiniz? Mən özüm bu sektorda 10 ildir fəaliyyət göstərirəm. Əvvəllər fərdi müəllim və müxtəlif tədris mərkəzlərində müəllim və belə deyək, icraçı olaraq çalışmışam. Artıq 2016-cı ildə hiss edirdim ki, o icradarlar narahat olurlar mən belə deyim də şəxsimin çoxlu tələbə olmasından və müəyyən maneələr törətməyə çalışdım. Onda artıq məndə o düşüncə formalaşmağa başladı ki, yəqin ki artıq vaxtıdır. Onlar təşviq eləyirlər ki, şəxsi şirkətimə keçim. 2017-ci ilin iyul ayında biz ilk başladıq. Artıq 4 ildir fəaliyyət göstəririk. Bir ofislə başlamışdıq. Artıq 4 ofisimiz var. 3-ü Jale belə deyək 28 may ətrafında, biri isə Azadlıq tərəfdə 4 ofis olaraq fəaliyyət göstəririk. İlkin olaraq nə qədər büdcə ilə başlamışdınız bu fəaliyyətə? İlkin büdcə hardasa 30.000 AZN, 2017-ci ildə 30.000 AZN civarında başlamışdım. Bunun bir qismini özüm, bir qismini isə dostlarımdan götürərək davamında onlara bunu belə deyək geri ödədim. Burada lazım olan bir belə deyək mebel və təchizatın təminidir. Burada masalar, stullar, partalar, müəyyən belə deyək sanitariya üçün müəyyən zibil işlər və bu tip belə proseslər, markerlər, hər şey sıfırdan alındığı üçün biz avadanlıqlar. Bunun davamında lazım olan biz proyektor almışdıq. Proyektor ən azı bir təqdimat üçün bir proyektor o xərcimiz olmuşdu. Printer xərcimiz olmuşdu. Yəni bu tip belə bir dəfəyə alınan ləvazimatlar hansı ki bizim totalda təxminən 30.000 AZN civarında büdcəmizi götürmüşdü. Bəs ofisi icarəyə götürərkən araşdırma etmişsiniz yəqin ki və məsəl üçün o seçiminiz üzərində nə üçün dayandınız? Mən burada işləməliyəm, buranı seçməliyəm. Tələbələr buranı məsələn gəlsələr daha onlar üçün rahat olar. Universitet ətrafı, ümumiyyətlə kurs məkanı ofis seçərkən nələrə diqqət yetirməliyik? Bizim araşdırmamız zamanı önəmli olan nüanslardan biri ərazinin əlçatımlığı idi. Yəni ki, nə qədər tələbələr neçə dəqiqə metrodan ora çata bilərlər. Çünki əksər bizim tələbələr və məktəblilər Azərbaycan Bakının müxtəlif universitetlərində oxuyan gənclər olur. Və onlar üçün daha uyğun lokasiyalar əksərən kurs sektoru üçün Nizami, 28 May, Nərmanov, Gənclik, Elmlər metro stansiyaları sayılır. Daha belə deyək, əlverişli və tələbələrin daha çox olduğu. Biz də buna görə müxtəlif seçimlərimiz var idi, amma məşhur məsəl üçün Nizami metro tərəfdə olan binalar çox əksər yerlərdə 3-4 eyni mərtəbədə 3-4 dənə kurs olur. Biz oralara girmək istəmədik ki, o belə deyək də o xaosun içinə, o kütlənin içinə girməyək. Ona görə daha az bizim rəqiblər ola biləcək yerdə, amma tələbələri daha əl çatımlı yerdə seçim elədik məkanla. Fəaliyyətinizə başlayarkən ilk dövrlərdə, ilk aylarda hansı çətinliklərlə qarşılaşmışdınız? İlk qarşılaşılan, mən özüm dediyim kimi, ora qədər artıq fəaliyyət göstərirdim deyə təcrübəniz var. Müəyyən bir təcrübəm və bilinirliyim var idi. Ona görə ilk yaşadığımız çətinliklərdən biri əvvəl mən tək müəllim olaraq çalışdığım üçün öhdəliklərim və gözləntilər məndən başqa idi. Amma artıq onda komanda cəlb elədiyim üçün məndən asılı olmayan proseslər də gəlişirdi, belə deyək. Yəni ki, hansısa bir müəllimin dərsində tutaq ki, tələbənin cədvəli uyğun gəlmirdi, istəkləri dəyişirdi. Mən artıq bir sahibkar olaraq həm də müəllim kimliyindən kənar, həm də bir sahibkar olaraq prosesə müdaxilə etməli olurdum. Və o proses mənim üçün yeni bir təcrübə idi, yeni bir belə deyək, çağırış idi. O əvvəllərdə çox biraz çətin oldu. Bir də bir sürü dövlət qarşısında öhdəliklər yaranır da. Yəni ki, əlavə öhdəliklər hansılar ki, şirkətlə bağlı, ofislə bağlı, sənədlər məsələləri, rəsmiləşmə məsələləri, vergilərlə bağlı və bütün bunlar hamısı belə deyək də yeni bir məsələ olur. Yəni ki, sən öyrənməlisən, qanunvericiliyi öyrənməlisən, mümkün sistemləri öyrənməlisən, ehtimalları öyrənməlisən, cəza sistemini öyrənməlisən ki, hansı cəzalar var, hansı qanunvericiliyə tabe. Kimlərin köməyi ilə istifadə edirsən həmin dönəm? Mən o həmin dönəmdə çox yaxın dostlarımın köməyindən ilkin başlarda istifadə elədim. Logo ilə bağlı bir dəstək aldım, mühasibatlıq xidməti ilə bağlı bir dəstək aldım. Halbuki hansı ki o mühasibatlıq şirkəti ilə ilk başladığımız 4 ildə artıq birlikdəyik və eyni əməkdaşlığı davam etdiririk. Yəni bu mövzuda biraz daha sadiq müştəri deyə bilərəm özümə və şirkətimə. Yəni xidmətindən razı qaldığımız adamlarla sona qədər davam edirik. Burada əksər
bir də biz poliqrafiya məhsulları, çünki kağızlar, printing, müəyyən print məsələləri olurdu, imtahanlar, suallar, bunların hamısını çap üçün müəyyən şirkətlərlə çalışırdıq. Bütün bu 2017-də başlayanda o proseslər əksərən bizim elə deyək də dərsdən kənar vaxtımız alırdı və dərsdən kənar diqqətimizi alırdı. İndi təsəvvür edin, sadəcə bir təsəvvür yaransın sizdə. Yoxdur biznesiniz, müəyyən hansısa bir səbəblərdən yenə sıfırdan başlamalısınız məsələn. Nələri etməzdiniz? O dövrdə etdiyiniz səhvlər məsələn olub ki, bunu təkrarlamazdınız. Hansıları olub məsələn? Çünki artıq təcrübəniz var ona görə. Yəqin ki, daha sistemli yanaşardım. Və belə deyək, optimizasiya və belə deyək, sistemin qurulmasına daha çox vaxt ayırardım. Orada biraz daha gəncliyin verdiyi dinamizmlə başlayaq, proses əsnasında özümüz düzəldərik, dəyişərik, məntiq ilə yanaşmışdıq. İndi daha sistemli, daha struktural girərdim prosesə. Yəni, məsələn, bugün hər şey sıfırlansa və yenidən başlamalı olsam, daha struktural, daha belə deyək, qaydaları ilə daha detallı girərdim. Çünki indi 4 ilin özümdə olan 7 illik bir təhsil təcrübəsi və 4 ildə sahibkar olaq təcrübə ilə daha strukturlu girərdim, belə deyək. Bir də söhbət zamanı qeyd etdiniz ki, elə məsələn ofislər var idi ki, bir mərtəbədə 5-6 məsələn kurs var idi. Mənim özümə də məsələn bəzən təcrübəli gəlir ki, həmin kurslar necə fəaliyyət göstərirlər, bir-birləri arasında necə rəqabət aparırlar. Maraqlıdır ki, o gün mən sosial şəbəkələrdən birində bir araşdırma edən zaman 15-20 dəqiqə içində müxtəlif belə deyək də o təklif olan səhifələrə gedərək gördüm ki, 40-dan çox şirkət bağlanıbdı. Pandemiya dövründə, yəni mən sadəcə bir 10 dəqiqə içində 40-dan çox tədris mərkəzi saya bildim ki, onlar bağlanıblar. Burada yəqin ki, tədris mərkəzi açmaq ciddi bir investisiya tələb eləmir. Belə deyək də, yəni məsələn 100 az büdcə ilə açmaq olur. 5, 10 min, 20 min müxtəlif ki, bu Azərbaycanda müəyyən bir qrup insana daha rahat investisiya imkanı gələ bilər və insana düşünür. Yəni baxmayaraq ki, siz böyük bir məbləğlə daxil olmuşdunuz bu bazara. Biz daha böyük məbləğlə, çünki bizim gözləntilər prosesdən daha böyük idi. İnsanlar daha kiçik, 3 otaqda, 4 otaqda, 2 otaqda prosesə başlaya bilirlər. Hə, burada onlar düşünürlər ki, partaları aldım, lövhəni aldım. 2 dənə müəllim götürsək proses başladı da, yəni tələbələr özləri axıb gələcəklər. Bu qısa müddətdə ola bilər, qiymətləri də endirsələr, bu qısa müddətdə ola bilər, amma uzun müddətdə o tələbələrin ehtiyaclarını qarşılaya bilmədikləri üçün onlar itməyə və batmağa məhkumdurlar. Bu sadəcə qısa müddətdə qazanmış isti pul deyirlər buna. Yəni ki, o bir müddət pul gəlir və onlar düşünürlər ki, artıq belə davam eləyəcək. Yəni mən ümumiyyətlə düşünürəm ki, tədris mərkəzində sahibkarın özünün prosesdə içində olması önəmli bir nüansdır. Bakıda olan, bizdən kənarda olan uğurlu nümunələr onu göstərir ki, sahibkar prosesin içində hər hansı bir belə deyək də müəllim kimliyi ilə olduğu zaman həm kriteriyaları, standartları müəyyənləşdirə bilir. Götürəcəyi digər məsələn ki, ingilis dili müəllim, mən özüm də ingilis dili müəllim olduğum üçün, IELTS müəllim olduğum üçün komandaya götürəcəyim adamların və ya müəllimlərin standartını müəyyənləşdirə bilirəm, ölçə bilirəm. Bir də var ki, mən kənar sektordan gəlmişəm. Ta ki, restoran sektorundan və ya media. Mənim heç bir bilgim, heç bir bilgim yoxdur və mən ölçə bilmirəm ki, bu adam nə qədər yaxşı müəllim olacaq və ya nə qədər yaxşı müəllimdir və ona görə səhv etmə ehtimalım çox böyük artır. Hə, ona görə də düşünürəm ki, sektorun içindən gəlmək və ya prosesin içindən gəlmək burada çox önəmli rol oynayır. Siz daha çox uğurlu edir. Bəs ilk başlarda tələbələri necə cəlb edirdiniz kursunuza? Yəni bu, məsəl üçün, PR məsələsi, reklam məsələsi, bunu necə qursaq uğurlu alınar? Mən illərdir şəxsi brendingim üzərində çalışıram. Əsasən Facebook, Instagram, son dönəmlərdə isə LinkedIn və TikTok üzərindən. Hətta TikTok üzərindən. Şəxsi brendimin belə deyək, inkişafı üzərində çalışıram. Düşünürəm ki, hər sosial şəbəkədə müxtəlif maraqlı qruplar var. LinkedIn ilə məsələn TikTok arasında yerlə göy qədər fərq var. Amma bizim məhsulumuz həm LinkedIn-dəki qrupa, həm də TikTok-dəki qrupa uyğundur. Çünki TikTok-da olan insanlar da bu ölkənin əksəsən gənc nəslidir. Yeniyetmə və gənclərdə hansılar ki, onların da dil öyrənməyə ehtiyacı var. LinkedIn-də olan qrupda ki, iş həyatına başlayan və ya təhsil həyatının son dönəmində olan qrupdur. Onların da əgər ingilis dili bilikləri və ya akademik imtahan bilikləri yoxdursa və ya xarici təhsil ehtiyacları varsa, biz orada da kömək. Yəni sosial şəbəkə sadəcə bizim həmin o müştəri qrupuna çıxışımızı asanlaşdırır. Yəni LinkedIn-də sanki daha belə deyə hədəfləri yüksək olan, məqsədləri böyük olan insanlar fəaliyyət göstərir. Yəni aktivdirlər. Razıyam. Bu Facebook-da da, mənim Facebook hesabımda da bu belədir. Ki mən illərdir Facebook-da tələbələrimin nəticələrini, qəbul aldıqları universitetləri, topladıqları balları bölüşürdüm. Ona görə şirkət olaraq başlayanda da əsasən şəxsi Facebook hesabımdan və mənim belə deyək də, mənim müəllim olduğumu bilən çevrədən başlamışdım. Çünki mən illərdir bu sektorda olduğum üçün insanlar özləri gəlmişdilər, qohumlarını göndərmişdilər və bu belə deyək də
prosesdən istifadə edib razı qalan müştəri kütləsi öz yaxınlarını, öz qohumlarını, öz dostlarını göndərməyə başlamışdı və beləcə belə deyək, dalğavari effektlə tələbə sayını və məzun sayımızı artır-artır davam edirik. Yəni bir növ nə qədər ictimai insan olsanız, nə qədər ətrafınız geniş olsa, bir o qədər də kursunuza müştəri cəlb etmək asan olacaq. Əgər dedikləriniz və etdikləriniz bir-birilə uyuşursa, o nöqtədə haqlısınız. O, yəni sizin dedikləriniz, çünki insanlar kursa gəlinə qədər sizin dedikləriniz əsasında gəlirlər. Sizdən belə deyək, aldıqları müsbət emosiya, müsbət təəssüratla gəlirlər. Amma o prosesdə onu görməsələr, bunun davamı çox çətin olar. Məsələn, bizdə çox maraqlı bir statistika var ki, bizə yeni yazılan tələbələrin %80-i, təxminən %80-i dost və ya tanış referansı ilə bizə gəlirlər, məsləhəti ilə bizə gəlir. Bu bizim üçün həm çox böyük bir müsbət bir məqam, həm də çox böyük bir riskdir. Müsbət məqam ona görə ki, demək ki, bizim tələbələr bizdən razı qalıblar ki, kimlərsə məsləhət görüblər, amma həm də risk də ona görə ki, biz burada müştəri məmnuniyyətində, daxili müştəri məmnuniyyətində o standartı qoruya bilməsək, bu bizim müştəri axınına da öz neqativ təsirini göstərə bilər. Yəni bu belə ikili bir çətin bir belə deyək, iki tərəfi kəsən qılıncdır. Yəni həmişə bu həmişə plankanı qoruyub saxlamalı. Həmişə plankanı qorumaq və o diqqətli olmaq lazımdır. Həm komandaya qarşı, həm müştərilərə qarşı, mövcud müştərilərə, köhnə müştərilərə. Məsələn, bizim 4 qitədə 35 ölkədə oxuyan tələbələrimiz var hardasa. Wow. Bunlar təhsili müxtəlif belə deyək, pillələrində oxuyurlar. Bakalavr, magistr, doktorantura. Orada iş həyatına davam edənlər var, ölkəyə qayıdan bir sürü gənclər var. Ona görə də bu böyük bir networkdür. Onlar özləri də bundan, məsələn, bizim elə tələbələr var ki, biz onları bakalavr pilləsinə təhsil almağa göndərmişik. Onlara həm də magistra qəbul almağa dəstək olmuşuq, kömək etmişik. Yəni bu artıq illərdir dəyişməyən, o qoruya bildiyimiz keyfiyyət, düşünürəm ki, keyfiyyətə görədir. Yəni burada əvvəldə də vurğuladığım kimi məncə digər şirkətləri də fokusu məsələn 10 gün ingiliscə öyrədirik, 30 gün ingiliscə öyrədirik məntiqindən daha çox, daha uzun vadədə o barədə danışmaq istəyirdim, elə yaxşı daha edirdim. Uzun vadədə keyfiyyətə fokus olmalıdırlar ki, həm komanda özlərində çalışan müəllimlər davamlı və keyfiyyətli olsun, həm də verdikləri xidmət. O zaman insanlar o keyfiyyətli xidmətə, belə deyək də, o maddi qarşılığı ödəməyə razı olurlar. Amma yoxsa qiyməti endirə-endirə bunun bir sonu yoxdur da. Yəni sonda bu olur ki, mən pulsuz edirəm. Yəni bu rəqabət ora qədər, amma burada qazanan nə müştəri qazana bilər, nə şirkət qazana bilər. Belə luz-luz deyirlər də, məğlub-məğlub. Yəni iki tərəf də ucuzacaq şəkildə olur. Yəni bir növ sizin uğur qazanan tələbələriniz elə sizin kursunuzun bir növ simasına çevrilir, reklam simasına çevrilir, influencerına çevrilir. Buna influencer da deyə bilərik, word of mouth da deyə bilərik. Yəni ağız marketinqi belə deyək də, insanlar bir-birlə danışırlar. Sən harda öyrəndin, sən balı harda topladın? Həmən uzun bir dönə, məsələn, uğur qazanan tələbələrimlə birlikdə selfie çəkdirirdim. O selfini sosial şəbəkələrdə bölüşürdüm. Bu insanlar real, yəni kağız parçası, nümunələr gördü, real nümunələr gördü ki, bu adam mənim qrup yoldaşımdır, dostumdur, məhəllədən bir uşaqdır. Daha çox etibar edir təbii ki. Və o, onun şəklini görür, anlayırdı ki, o yığa bilirsə, insanlarda bir də o ümid yaranırdı ki, o toplaya bilibsə, o edə bilibsə, mən də edə bilərəm. Bu şəkildə insanları belə deyək, prosesə təşviq edirdik. Bu 30 gün məsələsində də çox yaxşı toxundunuz. Qonağımız Rüfət Hüseynzadə də özü IELTS instruktorudur, ingilis dili müəllimidir və özünün böyük bir akademiyası var, tədris mərkəzi var. Və Rüfət bəy, söhbətinizdə qeyd etdiniz ki, elə kurslar da var ki, belə iddia edirlər ki, 30 günə sizə ingilis dilini öyrədəcək. Ümumiyyətlə, bu necə mümkündür? Yəni, onlar nəyə nail olmaq istəyirlər? Burada sadəcə onlar digər komponentlərdə rəqabət apara bilmədikləri üçün düşünürlər ki, sürətdə rəqabət apara bilərlər və belə deyək də, real olmayan vədlər verərək insanların o qısa müddətdə dillə bağlı ehtiyaclarını qarşılayacaqlarına ümid edirlər. Yəni bazara bir səsküy salırlar sadəcə. Boş səsküy salırlar. Yəni ki, deyirsiniz ki, səsküyü salıb sonra prosesi həqiqətən də reallaşdıra bilirlər? Yox. Bundan bağlı məndən bu sualı verən tələbələrə, valideynlərə məşhur bir nümunə verirəm. Warren Buffett bir dəfə prosesin sürəti ilə bağlı deyir ki, bəzi şeylər vaxt tələb eləyir. Siz nə qədər yaxşı olsanız da bir uşağın dünyaya gəlməsi üçün 9 ay zaman lazımdır. 9 qadını hamilə edib belə deyək, 1 ay ərzində uşaq gözləmək real deyil. Yəni bu bilmirəm təhsil sektoruna nə qədər uyğun nümunədir, amma bu müəllim nə qədər yaxşı da olsa, komanda nə qədər yaxşı da olsa, proses nə qədər yaxşı da olsa, dil öyrənmək zaman tələb eləyir. Yəni çünki bizim özümüzün beyni də məsələn qısa müddətli yaddaş var, uzun müddətli yaddaş var. Yox, ümumiyyətlə dil bir vərdişdir və bir prosesdir, dil öyrənmək, yeni bir dil öyrənmək. Və burada artıq müəllimin nə qədər yaxşı olması, komanda nə qədər yaxşı olması bu çox da önəm daşımır. Yəni 10 günə dil öyrənmək olarmı? Olmaz. 30 günə olarmı? Olmaz. Dilin müəyyən hissələrini və ya müəyyən detallarını öyrənmək olar. Hə, təbii ki olar. Yəni bu 1 günə də olar, 10 günə də olar. Amma daha uzun, yəni daha qalıcı olması üçün bunun daha belə deyək də, rahat və addım-addım getməsində fayda var. Yəni ki, bu bir səviyyəni
2 ay yarım, 3 ay civarında öyrənmədən, yəni ki tez-tez keçmək növbəti və amma məsələn bəzi tədris mərkəzlərindən zədələnmiş belə deyək tələbələr gəlirlər ki, mən 6 ayda ora gedirəm və ya 3 ayda ora gedirəm, mən artıq advanced-a çatmışam, biz onu yoxluyuruq ki, o elementary deyil və ya pre-intermediate deyil, yəni ikinci və ya üçüncü səviyyədədir. Amma artıq o zaman dilimini elə tükədib ki, onunla vaxtı da qalmayıb. Belə də olur yəni, hə. Hə, yəni ki, bəlkə ən optimal vaxt nə qədərdir sizcə, məsələn, bir mərhələni atlamaq üçün? Bir mərhələni atlamaq üçün biz haradasa 2 ay yarımlıq bir dönəm ayırmışıq prosesə. 3 ay yox, 2 ay yarım. 2 ay yarım, çünki əksərən bizə gələn tələbələrin belə deyək, deadline-ı son tarixi dünən olur. Yəni deyirsə ki, nə vaxt mələ deyir dünən, artıq gecdir. Yəni yəni çox tələsən belə deyək də çox qısa müddətə olar nəticə gəldiləmək istəyirlər. İnsanlar çox qısa müddət, çünki ertələdikcə belə deyək, hə, vaxtım var, hələ birinci kursam, hələ ikinci kursam, hələ üçüncü kursam, hələ dördün birinci semestridir və artıq və ya tutaq ki, onun sinifdir, bir filan imtahanı keçsin, onu keçsin, bəlkə xaricə geçsin və çox qısa əksərən uzada gedir məsələn. Hə, proses uzana gedir və çox qısa zaman dilimi verir əksər valideynlər, əksər namizədlər. Hə, ona görə də biz prosesi daha optimal, daha biraz tələbədən çalışma daha çox tələb eləyir. Yəni asan olmur. Biz prosesin asan olacağını vəd etmirik. Amma çalışan namizədlər bizim bir sürü nümunəmiz var ki, aşağı səviyyələrdən bizimlə başlayıb IELTS 7-7.5 səviyyəsinə qədər çatıblar o namizədlər. Elementary-dən, pre-intermediate-dən başlayıb, bir də ikinci, üçüncü səviyyələrdən başlayıb. Neçə müddət o səviyyəyə çatmaq olur? Bir səviyyəni 2 ay yarım düşünsək, məsələn, elementary 2 ay yarım, pre-intermediate belə deyək. O şəkildə bir 10 ay ərzində, 12 ay ərzində elementary-dən IELTS səviyyəsinə çatmaq və ya o nəticələri göstərmək olar. Yəni bir ilə bu nəticəyə nail olmaq mümkündür əslində. Daha rahat şəkildə və daha sistemli şəkildə. Çünki bu məsələ həm də bir imtahan bal almaqdan əlavə bir yeni bir dil öyrənməkdir. Buna o zamanı tanımaq lazımdır. Ki həm namizədin özünə rahat olsun, stres olmasın, etaplı şəkildə addım-addım öyrənərək təkmilləşsin. Bir də ən böyük problemlərdən biri budur ki, mən getdim 3 ay, 6 ay bir kursa, amma hələ də məsələn öz fikirlərimi normal şəkildə ifadə eləyə bilmirəm, orada acı qrammatika öyrəndim. Ya da həmin kursların səhvi nədədir? Yoxsa elə tələbələrin özündədirmi səhv? Burada bir neçə məsələ var. Bir məsələ odur ki, namizədlər tədris mərkəzlərini əvvəldən düzgün seçməyə çalışmalıdırlar. Yəni belə deyək, razı qalmış müştəri kütləsi olan şirkətlərə üstünlük versələr daha yaxşı olar. Bu bizim nümunəmizə və ya başqa Bakıda olan başqa şirkətlərin nümunəsində. Yəni yeni açılmış və ya hər hansı bir referansı belə deyək, olmayan şirkətlərlə belə deyək, risk eləmək və ya lotereya oynamaq onlar üçün zaman itkisi ola bilər, maddi itki ola bilər, psixoloji baskı ola bilər. İşin digər tərəfi isə namizədlər prosesdə maraqlı olmalıdırlar. Onlar daha çox danışmaq istəməlidirlər, danışma dərsləri tələb etməlidir, əlavə dərslər və ya danışma imkanları axtarmalıdır. Çünki istənilən yaxşı şirkətdə 2 və ya 3 dəfə 90 dəqiqəlik dərslər olsa, amma həftə 168 saat olduğunu nəzərə alsaq, 160 saatdan çox boş vaxt namizədin özünə qalır və onu necə dəyərləndirmək artıq onun özünə asılıdır. Müxtəlif platformalar var. Özünü ingilis dilinə və ya xarici dilinə əhatə etməlidir. Buna süni mühit deyirlər, artificial belə deyək, environment deyirlər. Yəni ki, tutaq ki, Facebookda ingilis dilli səhifələri bəyənmək, See First ilk gör eləmək, YouTube-da ingilis dilli kanalları bəyənmək, TEDx-i bəyənmək, o səhifələri hamısını belə deyək, axtarış siyasında yuxarıda olması, bu eyni şəkildə bu şəkildə belə deyək, məsələn Instagrama girdi, özünü saxlaya bilmir namizəd Instagrama girir, amma Instagrama girdiyi zaman gördüyü hər hansı bir məşhurların şəkilləri falan deyil. İngilis dili kontent olması ona daha faydalı olar. Yəni bu İngilis dili bloqerlər izləyir. İngilis dili bloqerlər, ingilis dili istifadəçilər, ingilis dili xəbərlər, bu BBC-nin ola bilər, müxtəlif xəbər agentliklərinin və ya ölkə daxil olan belə deyək, şirkətlərin və ya kanalların ingilis dili xəbər vaxtları istifadə etdikləri. Yəni bu şəkildə müxtəlif platformalar var filmləri izləmək. Yəni özünü süni mühitə məcbur etməsi lazımdır. Oxuduğu məqalələr, oxuduğu kitablar, oxuduğu bloqlar, baxdığı filmlər, dinlədiyi musiqilər nə qədər çox beyin o mühitdə olsa, proses o qədər sürətli və rahat olar. Yəni ki, istərsəm amma siz tutaq ki, bütün günü Azərbaycan dilli məqalələr oxuyub və ya türk dilli məqalələr oxuyub və ya o filmlərə baxıb həftədə 2 dəfə kursa getməklə onlar həmin o şirkətlərə də haqsızlıq olur ki, mən 2 dəfə gəldim, o qədər danışa bilmirəm və ya o qədər. Amma siz özünüz prosesdə maraqlı olmalısınız ki, siz də inkişaf edəsiniz. Mənim bir ingilis dili müəlliməm var idi, Azərbaycanlı idi. Amma mən elə bilirdim ki, Azərbaycanca bilmir. Çünki hər zaman mənimlə ingiliscə danışırdı, yazışmalar ingilis dilində idi. Və mən təsadüfən onun telefonla Azərbaycanca danışdığını görüb şok olmuşum ki, o müəllimə sən demə Azərbaycanca bilirmiş. Mənim də elə bir hal başıma gəlibdi. Bakıda mən özəl məktəblərin birində oxumuşam. Bu 15 il öncə hardasa. Özəl məktəblərin birində həmin dönəmdə oxuyanda bizim də bir müəllimimiz var idi.
biz onun illərlə Azərbaycanlı olduğunu bilməmişik. 2 ildən sonra biz onun bir dəfə valideynlərlə iclasda Azərbaycanla danışdığı zaman biz onu gördük ki, sən demə vacib bizim dili bilirmiş və bizim dildə danışır. Biz, o biz özünü xarici vətəndaş kimi, həqiqətən də ikili vətəndaşlığı var imiş. Həm Azərbaycan, həm Litva vətəndaşlığı varmış. Və biz onun illərlə Litvalı olduğunu düşünüb onunla Azərbaycanla danışa bilmirdik. Maraqlı bir təcrübədir. Bu özünü müsbət şəkildə göstərə bilir. Bizim halımızda bu çətin olsa da, çünki biz onlar məni sosial şəbəkələrdən izləyirlər, dostlarından məlumat alırlar, mənim o belə deyək, o hala bürünməm mümkün deyil, amma mən çalışıram ki, ən az dərs prosesində bu belə deyək də bu mühiti təmin eləyək. Həm də müəyyən mərhələdən sonra artıq tələbələr özləri də ancaq ingilis dilində danışmaq istəyəcəklər yəqin ki. Yaxşı, intermediate advanced. Yaxşı olar ki, intermediate-dən etibarən ümumiyyətlə dərs prosesində başqa dil istifadə olunmasın. Bir dilli mühit olsun. Yəni ta ki bu beginner və elementary-də biraz daha qarışıq ola bilər. Pre-də ağırlıq verilməlidir 70-30-a deyək ingilis dilinə. Amma intermediate-dən etibarən 100-dən 0-a deyək başqa bir Azərbaycan dili, Rus dili, Türk dili istifadə olunmaması daha uyğundur ki, namizəd ən az o 90 dəqiqəni belə deyək, o mühit içində dəyərləndirsin. Düzdür, biz söhbətimiz ərzində xüsusən ingilis dilini vurğuladı, çünki özünüz yəni ingilis dilini tədris edirsiniz. Ümumiyyətlə hal-hazırda bazarda ingilis, rus dilindən başqa hansı dilləri tələbat var ki, biz o məsələn dili tədris etsək, yaxşı gəlir qazanarıq həmçinin, biznesimiz inkişaf edər. Ümumiyyətlə məncə dünyada tək bizim ölkədə yox. Ağırlıq ingilis dilinin artan nüfuzu üzərinədir. Yəni və əksər dünyadakı məsələn digər onlayn tədris platformalarını incələsəniz və onlayn xidmətlər verən şirkətləri incələsəniz, onlar ingilis dili ağırlıqla gedirlər. Amma bizim ölkədə və ya dünyada maraqlı ola biləcək dillərdən biri, tələbələrimə məsləhət gördüyüm dillərdən biri Çin dilidir. Hə, yəni ki o onların həm sayı olaraq, həm potensial güc olaraq, həm artan nüfuz olaraq ingilis diliniz varsa başqa hansı dil öyrənə bilərəm? Sualına biraz proses ağır da olsa maraqlı və gələcək yatırım nöqtəsində məsələn məktəblilər əgər dilə yatqınlıqları varsa Çin dili ola bilər. Təhsil nöqtəsində pulsuz təhsil alma imkanları nöqtəsində fransız dili ola bilər. Fransada fransız dilli təhsil əksər ödənişsiz olur və əgər namizəd fransız dili öyrənsə gedib həm Fransada yaşaya bilər, oxuya bilər, həm də ətrafdakı olan bir neçə belə deyək də ingilis dili ilə paralel olan məsələn Belçikada, İsveçrədə hardakı fransız dilində məşğulluğu var. Oralarda da yaşaya bilər. Belçikada, Lüksemburqda bu şəkildə fəaliyyət göstərə bilər. Alman dili məsələn. Alman dili xüsusən son illər trenddir. Alman dili bizim ölkəmizdə müxtəlif şirkətlər bir neçə şirkət fəaliyyət göstərir. Onlarda ehtiyac ola bilər. Ölkəmiz xaricində əksər ağırlıq Alman dilində Almaniya və Avstriyadadır. Yəni istifadə nöqtəsində tutaq ki, belə deyək, sizin karyeranla bağlı bir Afrika planınız varsa, fransız dili daha uyğundur. Yəni Avropadan kənarda da bir yerdə dil istifadəsi nöqtəsində fransız dilinin o illərlə olmuş sömürgəcilik siyasəti nəticəsində Afrikada çox məşhurdur. Yox, əgər ispan dili marağınız və meyliniz varsa, Latin Amerikasında bu dil çox məşhurdur. Yəni burada prosesdən dil öyrənməkdən gözlənti vacibdir. Yəni siz bunu səyahət üçünmü düşünürsünüz, iş həyatı üçünmü düşünürsünüz, daha çox adamla ünsiyyətdə olmaq üçünmü düşünürsünüz? Yəni məsələn rus dilinin nüfuzu bizim belə deyək MDM məkanında regional müstəvidə köhnə sovetlərdə və ya rus dili hər zaman aktual olacaq. Hər zaman bu regionda aktual olacaq, amma dünyada aktuallığı o qədər də deyil. Məsələn bu şəkildə, yəni məsələn ərəb dili öyrənən bir qrup tələbələr var ki, onlar təki yaxın şərqlə bağlı iş planları varsa, təhsil planları varsa, turizm sahəsində əgər fəaliyyət turizm sahəsində ölkədə məsələn son pandemiyaya qədər aktiv bir öyrənən qrup var idi ki, onlar həm qidli, ingilis dilli, ərəb dilli belə deyək, qid xidmətləri, bələdçilik xidmətləri göstərirdilər. Amma bu son bir neçə ildə olan prosesdir. Ona qədər ölkəmizdə elə bir ciddi bir qrup yox idi dil öyrənən. Belə deyək, prosesin gətirdiyi xoş məcburiyyət nəticəsində öyrənməyə başladılar. Sonra ölkədə məsələn fəaliyyət göstərən şirkətlərə görə Koreya dilini məsələn öyrənmək istəyənlər var. Koreya dili, Koreyanın şirkətlərin gücü belə deyək, nüfuzu çox olduğu üçün onların həm ölkəmizdə, həm də dünya müxtəlif ölkələrində filialları və belə deyək, lokal yerli brendləri var. Əgər hədəf Koreyada təhsil almaq və ya Koreya dilli belə deyək, şirkətlərdə işləmək isə bu faydalı ola bilər, amma Koreya dilini müşahidələrim göstərir ki, əksərən Koreya fan, belə deyək, Koreya həvəskarı olan gənclər öyrənirlər. Xüsusən də K-pop dinləyənlər məsələn. K-pop həvəskarları bir qrupdur. Və o bu Yapon dilində də oxşar bir trend var ki, anime həvəskarı olan gənclər bunu dinləyir. Bu artıq o yerli mədəniyyətə daha çox belə deyək, daxil olmaq üçün, nüfuz etmək üçün olan maraqdır. Yəni, Miyazakinin məsələn yaradıcılığını sevənlər kimi, məsələn Yapon dilini öyrənməyə çalışırlar. Bu şəkildə məsələn mən bir neçə tələbəm var ki, məsələn Yapon dili öyrənir. Deyirəm, niyə öyrənirsiniz? Deyirəm, animeləri orijinaldan dinləmək və ya baxmaq və ya
bu şəkildə istifadə edirlər. Amma əgər ağırlıq olaraq mən düşünürəm ki, ingilis ilə bərabər gələcəyin dili Çin dili olacaq. Yəni iki dilli dünyaya doğru gedə bilərik. Odur ki, yəni bizi dinləyən əgər və müəyyən bir kapitalı olan və bu sahədə biznes qurmaq istəyən şəxslər varsa, Çin dili kursu aça bilərsiniz bu bazarda. Rəqibləriniz elə çox deyil hələ ki. Düşünə bilərlər, biz hələ düşünmürük o sektora girmək. Səbəb? Biz ingilis dili və onunla əlaqəli xidmətlərdə olmağı əsas buna fokuslanmışıq. Öz brendimizdə ona fokuslanmışıq ki, ingilis dili və onun belə deyək də uşaqlar üçün ingilis dili, böyüklər üçün ingilis dili, IELTS, SAT, TOEFL, xarici təhsil, onun belə dəstəkçi xarici təhsilə dəstək funksiyasında uşaqlar üçün startap dərslərinə başlamışıq, hansı ki onların gələcəkdə belə deyək də universitet yaxşı universitetlərə müraciətində dəstək ola biləcək bir nöqtədə. Məsələn, ölkəmizdə buna məşhur nümunə Reyhan var. Bəli, Reyhan Cəmalova, bəli, Rain Energy-dən tanıyırıq həmin o layihəsi ilə. Rain Energy məktəblər üçün olan bir startap belə deyək layihəsi idi. Bir neçə gün öncə də bunun əsasında Stanford Universiteti daxil dünyanın Brown, Duke, Toronto kimi universitetlərindən qəbul və təqaüdlər aldı. Biz indi düşündük ki, elə Reyhanın qəbulları gəlməmiş, biz onu başladı. Düşündük ki, bir sürü məktəbli var ki, onların yaxşı universitetlərə müraciət üçün yaxşı IELTS balı və ya yaxşı SAT balı kifayət etmir. Əlavə nələr lazımdır nöqtəsində startup ekosistemi, belə deyək, buna çox uyğundur. Ki gənclər həm burada kütlə qarşısında təqdimat, özlərini ifadə, bunları öyrənirlər, layihəni inkişaf etdirirlər, layihəyə sahib olurlar, kreativlikləri, komanda işləri inkişaf edir. Həm də bunun paralelində belə deyək, müəyyən ölkə daxili və ölkə xarici yarışlarda iştirak edərək, ölkə daxili məsələn Sabahın alimləri buna məşhur nümunədir. O yarışlarda iştirak edərək özlərini inkişaf etdirir və belə deyək, portfolio toplayırlar. Yəni yarışlar, sertifikatlar, projelər və bu nöqtədə də sadəcə bu spektrdə davam edirik. Yəni Çin dili olsa belə bu ayrıca bizim brend altında yox, ayrı bir brend altında davam edə bilər. Reyhan özünə necə kömək etmişdiniz? Reyhan özü çox parlaq bir gəncdir. Bəli. Parlaq zəkalı bir xanım. Parlaq zəkalı bir ölkənin belə deyək xanımlarından biridir. Biz onunla birlikdə IELTS və SAT imtahanlarına hazırlaşmışdıq. IELTS imtahanı ingilis dilinin belə deyək akademik imtahanıdır. Biz onunla 7-5 toplamışdıq ki, dünyanın demək olar bütün universitetlərinə kifayət edəcək potensialdaydı. SAT imtahanına isə 1380 bal toplamışdı bizimlə birlikdə. Hə, bu şəkildə bu onun universitetə belə deyək də universitetə müraciət 3 nöqtədə inkişaf edir. Bir akademik ballar. Bu nöqtədə biz ona kömək eləmişdik. Bir portfolio dediyimiz Reyhanın özündə olan müxtəlif tədbirlər, yarışlar, konferanslar, bu Reyhan Rain Energy vasitəsilə, startup vasitəsilə bunu eləyə bilmişdi. Bir də məktublar. O məktublar ki, hansılar ki, sən öz belə deyək, hekayəni onlara universitetdən anlatırsan və onlar niyə məhz səni seçməli olduqlarını ona ifadə edirsən. Motivasiya məktubu. Motivasiya məktubları dediyimiz və rekomendasiya məktubları dediyimiz məktublar. Yəni o məktubların yazılmasında da sizin zəhmətiniz var. Biz müəyyən dəstək olmuşuq, amma burada Reyhanın öz rolu prosesdə daha çoxdur, deyə düşünürəm. Bəs seçimi necə olacaq? Mən onu maraqlı. Bir çoxların təbii ki, maraqlıdır ki, Stanfordu mu seçəcək, yoxsa digər universitetləri mi? Təəssüf ki, Stanfordda Reyhan təqaüd seçimini etməyibdi. Stanford ona sadəcə qəbul veribdi. Mən düşünürəm ki, olan təqaüd imkanları içində UPenn və Duke daha belə deyək, cəlb edici gəlir. Hansılar ki, dünyada top 20-dədirlər. Stanford arzudur. İndi ümid edirik ki, Reyhan bəlkə hər hansı bir kommunikasiya nəticəsində oradan bir müsbət təqaüd dəstəyi alar. Amma olmasa Duke və UPenn artıq ona təqaüd təklif eləyib. Uğurlar arzulur Reyhan. Həqiqətən fəxrimizi çox fəxr edirik onunla. Xatırlarım, Ivanka Trump'la da görüşü, böyük səsküyü salmışdı ölkəyə. Elə bütün hekayəsi oradan başladı, belə deyək. O görüş orada çox böyük bir önə doğru addım oldu. Oradan inkişaf edən bir yol xəritəsi oldu. Yəni bir növ həmçinin də çalışırsınız ki, təkcə ingilis dili tədris etməyəsiniz, müəyyən sahələr üzrə ixtisaslaşasınız. Çünki həqiqətən də elə kursları var ki, məsələn, onlar sırf biznes yönümlü dil kursları ilə məşğul olurlar və yaxud da məsəl üçün restoran biznesində çalışanlara xidmət göstərirlər. Ümumiyyətlə, həqiqətən bu effektivdirmi? Həmin sahə ilə məşğul olan kurslar yaxşımı gəlir, qazanır? Düzü düşünmürəm, yanıla bilərəm burada, amma mən düşünmürəm. Çünki burada məsələ restoran sahəsində çalışan sahibkarların ora nə qədər yatırım etmə istəyidir. Yəni restoran sahəsində olan sahibkar öz ofisiantına və ya öz qarsonuna belə deyək, öz komandasına nə qədər o dil kursuna xidməti o belə deyək, ödənişi etməyə hazırdır. Onlar burada məncə daha kəstirmə yoldan gedib ingiliscə bilən ofisiant axtarmağa və ya qarson axtarmağa gedirlər. Nəinki belə deyək də ofisiantı götürüb bir də orada o belə bir işçilərin axını var deyə. Hansılar ki, ona bir yerdə çalışırlar, daha yaxşı təklif olduqda başqa yerə keçirlər. Ona görə də mən şəxsən bir sahibkar olaraq düşünmürəm ki,
orada ciddi bir müəyyən bəlkə daha böyük həcmdə şirkətlərlə müqavilələr olsa ola bilər, amma korporativ, yəni müştərilər olsa ola bilər ki, bizdə də bu müəyyən qədər müəyyən şirkət ölkədəki məşhur brendlərlə, belə məşhur şirkətlərlə var. Amma bu bizim ümumi portfeldə çox da böyük belə deyək, diqqətə layiq nöqtədə deyil. Əsas yəni buna fokuslanmamısınız. Bir də mənə həmişə maraqlıdır ki, yay aylarında dil kursları necə ayaqda qalmağa çalışırlar? Çünki bir çoxları tətilə gedir, oxumaq istəmirlər. Həmin dövrdə fəaliyyətiniz necə olur? Burada maraqlı bir trend var ki, bizim illərdir görünən statistika budur ki, yay aylarında daha belə sistemli çalışan namizədlər gəlirlər. Hansılar ki, onlar prosesi sentyabra, oktyabra saxlamaq istəmirlər. Onlar yayda olan yaranan zaman boşluğundan istifadə edib özlərini inkişaf etdirməyə qərar verirlər və orada olan qrup əslində belə deyək də daha çox çalışqan, daha hədəfli və daha çalışqan olan qrup olur. Bu illərdir mənim müşahidə etdiyim bir prosesdir. Amma bizim komanda olaraq yanaşmamız budur ki, yay dövründə biz komandanı qorumağa çalışırıq. Yəni azalan tələbə sayı nisbətində biz bunu müəllimlərimizə belə deyək, bərabər şəkildə bölüşdürməyə, müəyyən şəkildə bölüşdürməyə və hər kəsin prosesdən faydalanmasına çalışırıq ki, ən azı yay dövrünü birlikdə, belə deyək də, ciddi sıxıntılar olmadan keçirə bilək. Həm siz qazanasınız, həm də təbii ki, onlar öyrənsin. Əsas da komanda qazansın və öyrənsin. Artıq yəni aprel ayının tən yarısına çatmışıq. Bugün ayın 14-üdür və birazdan abituriyentlər universitet imtahanlarında iştirak eləyəcəklər. Onlara bir müəllim olaraq nə məsləhət verərdiniz? Burada ən böyük məsləhətlərimdən biri nəyi istədiklərini və niyə istədiklərini özünə qərar versinlər. Çünki məqsədsiz olduqları zaman, yəni yuxarı bal toplamaq bir hədəf ola bilməz. Ya da yəni bu nöqtədə çox diqqətli olmaq lazımdır ki, mən yuxarı bal yığım, nə oxuyasan, baxacağıq. Bu şəkildə bu belə deyək də, ön çox qaranlıq olduğu zaman bu çox çətin olur. Artıq hədəflərini müəyyən etməlidirlər. Nəçə olmaq istəyirlər, hansı ixtisası seçmək. Filan universitetin filan ixtisasında filan dildə oxumağı düşünürəm. Aha. Və istəyirəm. O zaman ona daha aydın, oranın keçən il mütləq ki, keçid balı neçə olubdur? Bu daha aydın hədəf halına gəldiyi zaman, namizədən qədər potensialı ona imkan verirsə, ona doğru çalışa bilir. Yoxsa balı topla baxarıq, hələ bilmirik. Bu şəkildə yanaşmalar, əksərində valideynlər tərəfindən olan yanaşmalar, belə deyək də, onu prosesdən uzaqlaşdırır. Məsələn, mən TikTok, bayaq girişdə TikTokdan danışmışdıq. TikTokda biz videolar çəkməyə başlamışıq. Yox deyə, yəni ki, məsələn, ölkədə bilinən məşhur yanlışda. Orada suallardan biri odur ki, uşağın gələcək ixtisası ilə bağlı qərar valideyn mi verməlidir? Mən cavab vermişəm ki, yox. Orada bir sürü namizəd altda yazır ki, mənim həyatımla bağlı atam qərar verdi, anam qərar verdi. Çox üzgünəm, oxuya bilmədim, istəmədim. Bu göstərir ki, o mənə çox maraqlı bir nüans verdi, belə deyək, mesaj verdi ki, biz əslində düşünürük ki, TikTokda olan kütlə, nə bilim, müxtəlif fikirlər var. Ona rəğmən mən və komandamız o sosial şəbəkəyə girdik. Amma gələn feedback budur ki, belə deyək, gələn geri dönüş budur ki, orada olan kütlə də bu ölkənin insanlarıdır. Zövqləri fərqli ola bilər, bizim kimi düşünməyə bilərlər. Amma onlar da özlərini ifadə nöqtəsində hiss olunur ki, belə deyək də, bu prosesdə əziyyət çəkiblər. İxtisas seçimində, universitet seçimində, valideyn baskısından, valideyn ümumiyyətlə bu prosesdə dəstəkçi olmalıdır, qərar verici yox. Bu çox önəmli nüansdır. Əksərən valideynlər öz yaşamadıqları şeyləri istəyirlər ki, öz arzularını övladlarının üzərində yaşatmağa çalışırlar. Amma nəzərə almırlar ki, bu yeni müstəqil bir insandır. Bu tam başqa bir insandır. Arzuları, həyatları, gözləntiləri başqadır. Ona görə də o imkanı və ərazi tanımaq lazımdır, alan tanımaq lazımdır. Türklər demiş ki, o özünü inkişaf etdirə bilsin, öz qərarlarını verə bilsin. Həmçinin müəllimlər də təbii ki, həmin bu abituriyentlərə, tələbələrə təsir göstərməlidir. Müəllimlər burada müsbət mənada onlara bir dəstək, motivasiya olmalıdırlar. Onların potensialının maksimum açmasına kömək etməlidirlər deyə düşünürəm. Çünki müəllim burada yolda dəstəkçi rolundadır. O kontent məlumatı bölüşəndən sonra O uşağa o potensialı istifadə etməsinə dəstək olmalıdır, belə düşünürəm. Çox maraqlıydı söhbətimiz. Əminəm ki, dinləyicilər də mənimlə razılaşdılar, amma təəssüflər olsun ki, artıq vaxtımız yekunlaşdı. Çox təşəkkürlər dəvət üçün, çox xoş oldu. Mən sizə təşəkkür edirəm. Ümid edirəm ki, faydalı olar dinləyicilər. Mən də çox ümid edirəm. Rüfət bəy, təşəkkürlər gəldiyiniz üçün studiyamıza. Biz bugün idarə etmənin əsaslarında dil kurslarından danışdıq, onların fəaliyyətini, ümumiyyətlə bu bizneslə necə məşğul olmaq olar? Bax, bütün bu suallara cavab axtardıq. Qonağımız Ruf Akademik Treyningin təsisçisi, IELTS instruktor Rüfət Hüseynzadə idi. Bugünlük isə sizinlə sağollaşıram. Sabah yenidən eyni vaxtda, həmişəki kimi nahar fasiləsində saat 13-14 arası yenidən qulaq yoldaşınız olacaq. Sabah çox maraqlı bir mövzumuz olacaq. Gələcəyin neftindən danışacağıq. Yəni datadan. Data nədir? Data analitika nədir? Data elmi nədir? Odur ki, maraqlıdırsa efirimizi dinləməyə davam eləyin. Ümumiyyətlə gün ərzində İctimai Radionu dinləməyə davam eləyin. Hələlik.